Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev az təminatlı ailələrə birdəfəli maddi yardım verilməsi haqqında sərəncam imzalayıb. Qafqaz İnfo xəbər verir ki, imzalanan sərəncamda deyilir. Ünvanlı dövlət sosial yardımı alan ailələrin hər birinə 100 manat məbləğində birdəfəli yardım verilsin. Bu məqsədlə Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 4 milyon 800 min manat vəsait ayrılsın. Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi, eləcə də Nazirlər Kabineti bu sərəncamdan irəli gələn bütün məsələləri həll etsin.